Bakının geniş ve yaraşıqlı küçəsiyle addımlayan bu uşaqlar kimlerdir? Vəzirov kardeşleri Ədalət ve Kamil. Onlar hem orta məktəbdə, hem de musiqi məktəbində əla qiymətli oxuyurlar. Bəs bu kız, Kamil ile Ədalətin bacısı, dərs əlaçısı Məsumədir. Fizikadan onun bugünkü cevabı da müəllimi sevindirir. Məsumə piyanoda məlahətli mahnılar da çala bilir. Nəzirovlar ailəsinin üzvlərindən dördüncüsü Ramizdir. O, orta məktəbdə aldığı tapşırıqları yerinə yetirdikdən sonra musiqi dərslərinə hazırlaşır. Ata oğlunun işindən çox razıdır. Oğlum, gəl indi də şənli gedək. Pioner marşı ifa edir Vəzirovlar orkestri. Ailənin son beşiği balaca Vaqif dəstədən geri qalmır. Salam, hörmətli tamaşaçılar. İzlədiyimiz bu süjetdə 1962-ci ildə Vəzirovlar ailəsinin bir günü təsvir olunub. Bu istedadlı ailənin başçısı dövrünün populyar qarmon ifaçılarından biri olub. Və onun qarmonda, sənətdə yolunu sonraki illərdə mahnı teatrındakı uğurlu fəaliyyəti ilə Kamil Vəzirov davam etdirib. Digər bir övladı, konservatoriya təhsilli gözəl klarnet ifaçısı Babək Vəzirovun da adını çəkmək olar. Və yaxud elə bax bu süjetdə izlədiyimiz 11 yaşlı balaca uşaq, amma gələcəyi böyük perspektivlər vəd edən haqqında söhbət açacağımız kamança ifaçısı Ədalət Vəzirov 1951-ci ildə Bakıda dünyaya göz açıb. Bülbül adına Orta İxtisas Musiqi Məktəbində təhsilini davam etdirən Ədalət Vəzirov daha sonralar təhsilini Azərbaycan Dövlət Konservatoriyasında davam etdirir və Azərbaycanın ən görkəmli kamança ifaçılarından birinə çevrilir. Retro Lounge verilişinə Ədalət Vəzirovun ifasında Bayat-ı Şiraz muğamı ilə başlayaq. Thank you.
Ədalət Vəzirov ötən əsrin 70-ci, 80-ci illərində də aktiv musiqi fəaliyyətini davam etdirib. 1974-cü ildə o Moskvada keçirilən 5-ci beynəlxalq müsabiqənin qalibi olub. 1980-ci ildən isə o Azərbaycan Dövlət Konservatoriyasında və Sumqayıt Musiqi Texnikumunda pedaqoji fəaliyyətini başlayıb və bir neçə istedadlı tələbələr yetişdirib. Amma onun özünün yetişdiyi istedadlı ailə mühiti ki var, o özünü 80-ci illərdə də bir üzə verir. Əgər biz verilişimizin əvvəlində Vəzirovlar ailəsinin 60-cı illərdəki mühitini çatdırdıqsa, indi isə
Ailə Abu Havasının 80-ci illərdəki təsvirlərinə birlikdə baxacağıq. Xoşbəxt ailə. Vəzirovlar ailəsini qonum-qonşu, tanış-biliş elə-belə də çağırır. Bu xoşbəxt ailənin yaşadığı mənzildən həmişə çal-çağır musiqi səsləri eşidilir. Kamil qarmonu, ədalət kamançanı, Ramiz piyanonu, ağazda klarneti, balacı qalib isə tarı dilləndirir. Düzdür, hələ qardaşları kimin əla musiqiçi deyil, necə deyərlər, sənət aləmində ilk köbək addımlarını atır və tez-tez böyük qardaşlarının köməyinə, məsləhətinə ehtiyac. Nə vaxtsa Xızı rayonunun ucqar kəndlərindən birində yaşayan ağarca kişinin qarmonda çaldığı el havalarının səsinə bütün kənd yığışıb gələrdi. Onun arzusu övlaslarından birini musiqiçi görmək idi. Evin böyük oğlu Səfərəli peşəkar musiqiçi olmasa da, atasının arzusu ilə qarmonda çalmağı mükəmməl öyrəndi. İndi radionun qızıl fondunda saxlanılan lent yazılarının müvəffəqiyyəti üçün oğul atasını minnətdarlıq hissi ilə xatırlayır. Səfərəli Vəzirov atasının bir arzusunu da həyata keçirib, övladlarının hamısına musiqinin ecazkar dünyasının açarını verib. Uşaqların tərbiyəsində, onların bugünkü müvəffəqiyyətində Gülbacı xalanın əməyi böyükdür. Gülbacı xala, bir ana kimi, bir valideyn kimi uşaqlarınızdan razısınız? Çox razıyam uşaqlarımla. Ona görə uşaqlarımdan razıyam ki, heç bir vaxtda mənim sözümdən çıxmayıblar. Mən onlara nə demişəm, o cürda məktəbdən gəliblər, oturub hər kəsən öz dərsini eləyib. Musiqanı qutarıblar, ondan sonra məktəb dərsində məşğul olublar. Bəli, mən həmişə oturmuşam onlarla bir yerdə, onlarla bir yerdə məşğul olmuşam. Uşaqlar tez-tez ata ocağına toplaşırlar. Şəkillər, nə vaxtsa qəzetlərdə dərc olunmuş məqalələr, Ramizə hərbi qulluqda olarkən yüksək ifaçılığına görə verilən fəxri fərmanlar və bir də neçə il əvvəl Sovet Azərbaycanı kinojurnalı üçün çəkilmiş süjet nə qədər xatirəni təzədilir. Kamilin Azərbaycan Dövlət Mahnı Teatrının tərkibində qastrol səfərlərində olduğu ölkələr barədə təəssüratı da ailə üzvləri üçün maraqlıdır. Musiqinin böyük tərbiyəvi əhəmiyyətini, onun insanın mənəvi aləminin zənginləşməsində oynadığı böyük rolu Vəzirovlar ailəsinin timsalında aydın görmək olar. 18 nömrəli məktəbin 4-cü sınıf şagirdi. Dostlarının balaca rəssam çağırdıqları qalibdən başqa, böyüklərin hamısı ali təhsilli mütəxəssis kimi xalq zərfatının müxtəlif sahələrində çalışırlar. Musiqiyə, nəğməyə bağlı ömürlər hər axşam kiçik məşq otağına toplaşır. Belə yaradıcılıq görüşlərində ata təcrübəsi, ata məsləhəti yenə köməyə gəlir. Thank you.
Retro Lunch proqramında haqqında söhbət açdığımız Ədalət Vəzirovun yaradıcılıq fəaliyyətinə nəzər salarkən, onun 1999-cu ildə 2002-ci ilə qədər ömrünün son ilə qədər solist kimi çalışdığı TKFN Qaradəniz Solistləri Orkestrindəki uğurlu fəaliyyətini xüsusi vurğulamalıyıq. Üç dəniz layihəsi, Qaradəniz, Xəzər dənizi, Aralıq dənizinin ətrafında 20 ölkənin 50 istedadlı musiqiçilərini birləşdirən bu orkestrin çıxışları dəfələrlə Türkiyə televiziyasında nümayiş olunub, özü də müxtəlif kanallarda və həmçinin Türkiyə mətbuatı tərəfindən işıqlandırılıb. Sözü gedən konsertin uğuru o dərəcədə əksada doğurur ki, hətta nüfuzlu İstanbul Festivalına da 2001-ci ildə sözü gedən kollektiv Ədalət Vəzirovla dəvət alır, onların çıxışı haqqında xoş sözlər bildirilir. Ədalət Vəzirovun epikli və rəngarəng fəaliyyəti öz yerində, amma onun solistlik qabiliyyəti muğamları necə bilməsində və ifa etməsində özünü biruzə verir. Çağrıgah, Bayat-ı Şiraz və ya elə indi izləyəcəyimiz Şurdakı kimi.
Ədalət Vəzirov Azərbaycanın bir çox tanınmış musiqiçiləri ilə fəaliyyət göstərib. Tanınmış musiqiçimiz Baba Salahovun rəhbərlik etdiyi Xalq Çalğı Alətləri Ansamblində. Daha sonralar isə Zeynəb Xanlarovanın rəhbərlik etdiyi ansambldə onun çıxışlarını indiyənə qədər xatırlayırlar. O Azərbaycan musiqisini dünyanın bir çox ölkələrində, ilk olaraq İspaniyada, daha sonra Amerika Birləşmiş Ştatlarında, Kanadada, Fransada, Yaponiyada, Almaniyada, Türkiyədə və bir çox yaxın şərq ölkələrində uğurla təmsil edib. Klassik muğam triosunda çalışdığı Azərbaycanın görkəmli xanəndələri isə Ədalət Vəzirovun müşayiət etmək qabiliyyəti barəsində vaxtı ilə yüksək fikirlər söyləyiblər. Mən istərdim həmin fikirlərlə biz Azərbaycan redaksiyasının Ədalət Vəzirovun yaradıcılığına həsr etdiyi 2003-cü ildə ekranlarda nümayiş olunan Kamanın Ədalət Ucalığı filmindən olan kadrlara baxaq və həmin fikirlərlə birlikdə tanış olaq. Yalnız bu akşam içimizə bir ateş düşdü bir hafta evvel, onu da söyləmək durumundayım. Bu orkestranın ən sevgili, ən büyük sanatkarı, solisti Azərbaycandan Ədalət Vəzirovu bir hafta evvel kaybettik. Çox böyük improvizalara malik bir sənətkardır. Onun fantaziyasının həddi-hüdudu yoxdur. Bir dəfə şur çalırdı, bir dəfə məşq elədi, şuru gözəl bir şur çaldı. İkinci dəfə məşqdə o şur tamam yaddan çıxdı, tamam başqa formada çaldı onu. Bu hamısı onun həddən artıq güclü improvizaya malik olduğunu göstərirdi. Ədalətdə mane olmaq yox idi. Artıq ifa yox idi. Bu akademik səviyyədə ifa edirdi. Bir növ desək, xalq dili ilə desək, şiddi eləmək yox idi. Hər insanın bir ürəyi var, hər insanın ürəyindəki nəğmənin öz melodiyası var. Ədalətin qəlbindəki melodiyada onun sənətdəki cığırının yolunu ona göstərdi. Ədalətin kamança ifaçılığına gətirdiyi yeni səslənmə, mən çəkinmədən deyə bilərəm ki, bizim heç bir sənətkarımızda yoxdur. Ədalət nə qədər, məsələn, bir muğamat etdisin, onu tezdən başlayın. Heç bir ilmin oxşamazdı onu. Düzdür, həmin lad olurdu. Amma iştiriklər, xallar, hamısı başqa-başqa idi. Bunu iki nəfərdir, ancaq Ədalətlə, bu, Əsən Dadaşovdur, rəhmətlidir, görmüşəm. Gürcüstanda konsert idi, jivoy konsert verdilər. Bunun demək, kamançasında bir dəsim qırıldı. Özü belə mastistvo göstərdilər bunlar. Biz hiss elədik dəsim qırılıb. Nəsə orada başladı aşıqlar qurtdalamağa, hiss elədik. Yani dedi ki, üç dənə simlə çalmışım. Ağaxan Abdullayev, Samiq Əliyevlə birgə Zülfü Adgözəlov adına muğam üçlüyünün yaradılması Ədalətin musiqi yaradıcılığında yeni bir mərhələ oldu. Üçlüyün hər bir ifası qulaq oxşayar, xoş duyğular oyadardı. Yaqub Məmmədov, Arif Babayev, Alim Qasımov, Mələxanım Eyyubovanı müşayiət edərdi Ədalət. Göstərərdi ki, həm də bacarıqlı müşayiətçidir. Yeah.
Bu necə xanlandıya ruh verir. Xanlandıya yolu göstərir. Və xanlandıya həvəsləndirir ki, bunu da eləmək lazımdır. Belə də oxumaq lazımdır. Sənətkarlarımız bizim tar kaman çoxdur. Görürsünüz ki, bəzən vaxt gözəl müşahidçidir. Xanəndəni gözəl müşahidədir. Ancaq bir ifaçı kimi, məsələn, bir salist kimi nəsə onda alınmır. Və yaxud, məsələn, gözəl ifaçıdır, salistdir. Ancaq o, məsələn, müşahidçi kimi biraz çətinlik çəkir, alınmır. Ancaq ədalətdə bunlar ikisi də cəm olmuşdur. İkisi də, yəni, gözəl yer tuturdu. Həm ifaçı kimi, salist kimi gözəl salist idi, ifaçı idi. Həm də ki, müşahidçi kimi gözəl müşahidçi idi. Onun yanında oturub oxuyan xanəndə heç bir vaxt əziyyət çəkmirdi. Sənətə qarşı çox ciddi adam idi. Məsələn, biz məşq edirdik bir yerdə ki, konsertdən qabaq ya sabah ya iki gün ondan sonra, üç gün ondan sonra ki, biz səhnəyə çıxacaq. Tamam Kamal o mahnını bişirməmiş, o razı olmurdu. Məsələn, mən axırda yorulurdum, deyirdim, ədələ, bəsdir, də dayı çıxacaq, bu elə loru sənətdir, biz çox edəcəkdir. Deyir, yox, zaten biz səhnəyə çıxacaq. Gərək tamam biz olaq. İnanın ki, çox ciddi adamdır. Sənətinə qarşı çox ciddi adamdır. İzlədiyimiz kadrlarda deyilən xoş sözlər öz yerində. Aman kamançı alətinin böyük üstadı Habil Əliyevin həmkarı Ədalət Vəzirov haqqında dediyi sözlər xüsusi əhəmiyyət daşıyaraq onun yaradıcılığına verilən ən yüksək qiymətdir. Habil Əliyev hələ uzun illər əvvəl öz kamançasını ölümündən sonra məhz Ədalət Vəzirova əmanət etdiyini bildirmişdi. Amma taleyə gətirir ki, Ədalət Vəzirov Habil Əliyevdən düz 13 il əvvəl dünyasına dəyişir. Verilişimizin sonunda isə Ədalət Vəzirovun ifasında bəstəkar Hacı Xan Məmmədovun kamançı və orkestr üçün bəstələdiyi konsertin ikinci hissəsini sizə təqdim edəcək. Bəstəkar Ədalət Vəzirovun ifasından təsirlənərək bu konserti məhz onun üçün bəstələyib. Hətta vaxtilə bəstəkar bu əsər haqqında belə deyirdi. Mən bu əsəri sadəcə nota çevirmişəm, amma ona əsil həyatı məhz ədalət verib. Xüsusi olaraq Ədalət Vəzirov üçün bəstələnən daha iki simfonik konserti qeyd edə bilərik. Bəstəkarlar Zakir Bağırov və Tofiq Bakıxanovun əsərlərini. Amma verilişimizin sonunda Ədalət Vəzirovun ifasında bəstəkar Hacı Xan Məmmədovun kamança və orkestr üçün bəstələdiyi məşhur konsertdə olan yanğılı və peşəkar ifası ilə sizinlə sağollaşırıq.